Ağalğat İssar Məhçqala. Studiyalı mikrofonda Lücəburana Tamara Zakariyayeva. Rejissiyonlar Pult Recabur Svetlana Seyid Hüseynova. Bu sleyburuz usaha vardı. Salkutan Umiyu Bumoniya. Dağusta Respublika Rolbaqçıxuna Uqoni Olimpiadanin se licenziya turlarsa Tarxanol üçün bu kultraşa. Həşin usaşına Respublika Lıxırı Centrdenin bu cintibur asfalta bitondalı xollurdu. Vivani Lişirtan Ministerstva Luzuzaltran Bulloniz usaqatri. Utivenuya va tsheninuya har tarsan busanno. Dosta Respublika Lubekchikhuna uqoni Olimpiadanin se licenziya artularsa tarxanno le jumbu kultrasha. Shikudak nin butanno dunyanno le laqun mod basjal qan qisar au huzurul khani uniya tsannini. Rio de Janeiro shahruli. Mikurtishne dulle e Respublika le jumbu kultra federatsiya lu kayru chi Dosta Respublika le komitat presidatel Abdul Samad Hamidovgo. Sportsmen tural bu sunni tsukunne dusari Olimpiadalin se hatorshina. Respublika Lubekchina jurjo dunni shuchara dushi utsinata gushertru. Dunyanno le basjal ایل بکلانسه و می داورد دولن تیگو بشیو. مکن ما مسئله بون لجوم بکل ترخ استودین تورشال جه چانی خونه با علاقه. خیریو اختلاط بون الیمپیاد لین سه دورشین نرن ارکین سه شرط ارده. سپارتمن تورال برچال ها کن ریسپولگل کلو چی تورخ سخرس قلق سرخلو. هشین استشین ریسپولگل خرای سنتر دن بود سنتیبر اسفالت بیتون دلول خلوردو. خلوردو باقی این بولنی مینو و هشینو کیچ خود تایبور تو مدیال اخوا خلال کلال لردیال تو انتید نا رایونو وای رایون دیسا خلوردو باقی این باوری اختلاس گوبوسی سلو اختلاط رو دا غستا ریسپوبلیک رو بکچی رمزان ادولا تی پاولول قومس قط رو یلا پرخانه قیسه ویوالی شرطان منیستیرستو لزوزال ترانی خونس شرط و هر تا دولنی سا پراگرام ملیم بونو قطری دولنی Turşli rəhzəli urcuva polisiya ruzuzal tralxiyalı bartılıq sər. Minna uxburc anazuzi migi veteran talgu. Qadiyyə ruz anisə ki, çərəvo məhəçqanəli və qatri durləy bəybikusi ki, azəli əsniyə şankuşina. Həşinu turca cinərdəgü davurdu qurtal durnu qulli durlu nizallı qrunuqun. Həyat rəvə bür örcansa plaşatka, müşaqqat minnan bu canlaqansa şərdru şərlunu dur. Mujarjevi vulisa qatte qurtal bori lishanu qanqisariyatu lintagu uqunu. Vivali lishirtan minister Abdurashid Mahammadov uxunni mikusa shartru xaldan qatravun. Axirdani Abdurashid Mahammadov jurjoduni uqunsa qatrax mixtarsa qavsa bushivu va minnal talushinar dushallu dullan harchat bullandishivu. Dağusta Respublikalı Turizm ve Halkın Alpromislerden Ministerstolu Kolektiran Kıpkan Unitsusa Keroçi yani Minister Mehmet İsaev. Bu işe alakarı Ministerstolu Kolektiran Şalkuna Ağın Uğun iya. Dağusta Respublikalı Hükümetalı Presidatilin Alkirivçü Anatoli Karibov. İhtilat bu leymunan Cürcü Dünni Turizm ve Halkın Alkanil Ustartur Aldaymuni Xtsana Tsuksa Kulğaz Dusariv. Bami otras lirdu hiçur neydavu Tsuksa Ahamsa Masalariv. Cünne Kvarkunni Derbant Şehrülülki Azarlaşin Şehrül Yubileyi Tsuksa Bıxtus Sədərəcəli bərçə dursəri və müniyəmuqaq vilayət rəl turizmənin marşrutirdə və xişalıq şi və jürlü çoxun nəsə marşrutku. Jürlə Respublikanın ərkini vər konisə qamal bəcəy səpətirdu. Muni yeluzun ərkin zərçun səh ministrnən okuni vicepremiyernal. Məhəmməd İsayəlul bərçəllə okuni Respublikanın qəyəlu çi turək cəni dursəri xişalla arıqlu və cürcədunni sənmə bucləy bu şi və turizmə və ekonomikə xiçun nəydənsə cinərdə güşərdürdü şi və Respublikəli və muni yeluzun təygu şi və. Dağusta Respublikalı Halkın Almajlis Rad Prezidatil Hizriçik Seyidolu Siptalinu ki azaliyet Neşan Kuşinal Feralde Neşihonmey Dağustanın al parlament reç azibusar deputatur al post. Bik kuncah şaravalla ve jaku şahrudaya öçün bıkandisar haritsegu insanlaşa. Çinoynik tural durlalise qat eylesi davurdaya qabahev eyleslesi isa kullurdaya ve rüşvetru talu durlala uriye busan. Grafik rembunu mik kuzun bikvesar deputat talgu insan tural qaygordak vichili. Sal uttik bu sleyburu haritsegu Dağustanlu nişa. Өчін бұқанды сәзулу әрмал өсә зәхмәт шығырдайы өт. Дейлі дәққа шығырдайы бұсан әріцек өқені бігерігі өқені үрділі жәнін өт парламентрал сесиярды бұса әнілі жәнін. Телефон рәқцәлі әрул өт зөві өт қыцәлі өт. Салты көті қыралдырлай бұру телефон рәқцәлі әрул өт зөві өт қыцәлі ө Жу сарду цусаха варду.